Son 2 gün ərzində Şəki avtovağzalında sərnişinlərin sıxlığı yaşanır. Bugün səhər saatlarında da sıxlığı müşahidə etmək mümkün olub. Bakıya gedən avtobuslarda sıxlıq özünü daha çox göstərib. Bu istiqamətə biletlər əvvəlcədən satılıb. Buna baxmayaraq xətlərə buraxılan əlavə avtobuslar problemin qarşısını alıb. Avtovağzalımız gücləndirilmiş iş rejiminə keçib ayın 1-dən etibarən. Sərnişinlərin sıxlığı ilə bağlı əlavə avtobuslarımız var. Məsələn, bugün 3 dənə böyük avtobus, 2 dənə mikro avtobus yola salmışıq. Avtovağzaldan verilən məlumata görə sıxlığa baxmayaraq biletlərin qiymətində artım qeydə alınmayıb. Digər bölgələrə gedən avtobuslarda isə sıxlıq müşahidə olunmayıb. Gülşən Aslanova, Ruslan Herayev, Ramin Zamanov, Şəki.